salamına verdiğinizi, önce teşekkür ederim her birinize. Bu hafta bana için gözlerdeki zamanınızı tutarsınız. Oyuna geldikte elbette ki ünlü fikirlerinde bildirmiştim ki teslim edecektik. Önceden yani haradasa gördüydüm ki hani, olabilir bir hesaplı oyun olsun. Ama her bir halde Mödür'ün de fikirlerini bildirdim ki ben niyetçe her fikrim kanalları biraz hem oyun sistemini niyetçe tırkınanlığı tam değişmekti. Ayrıca da biraz kredik niyetçe adamların futbolunda başta bir adım atmaktı ki daha da hücuma değildi, daha da aktif, daha da agresif, daha da çalışıp öğrenmenin meydanında oyun kurmak. Ve ben çok az kaldım boşlarından, haddini az kaldım ve her yerden çok muhteşem oynadılar. Sadece son 10 dakika lazımdı. Yani sistemden sonra komandaların sözünü gördük, bir neşe değişiklik ettim. Sanki sistemden sonra kadar 3-0, 4-0 fikirleşmedim önce. Ve işte bu gelecek futbolcu da minimum olan havanı bu atmosferi hissedersin. Ve futbolcuların her yerden sayısız tatsız hücumlar ettiler. Sadece elbette ki biraz ustalık seviyesi farklı bir yani belki de iki gol episodundan, üç gol episodundan yani maksimum stadyumu yürüdü ama bize komaksim oldu. Ama her bir halde her bir teşekkür ederim ve tüm Allah'ın teşekkür ederim. Gerçekten çok muhteşem bir atmosfer oldu. Ve bir defa ne demişim ki, üniversite böyle köklü komandoların gibi bunların özellikle gelmesi, Azerbaycan'ın gelmesi ve bizim onlara karşı bir bazı atanlarımız bizim geleceği futbolumuz için, inşaatımız için büyük bir tekandı. Ve bu kadar sorularını verebilirim. İnanın ki belki de indiden sonra benim için en çetin böyle deyelim məqamlardan biri olacak. Ümumiyyətlə bu sualı daima cavablandırmaq. Çünki yani indiyə kimi bura gəlmək kimi nə qədər soruşdular məndən və indiden sonra da yəqin çox müzakirə olunacaq. Amma inanın ki, istəmərəm ki, bu qədər müzakirə olunsun mənim tərəfimdən və mən də istəmərəm ki, hər dəfə ona cavab verin ve sadece belki inanmıyorum ben bazen kişiler benden böyle diyerekten yani kişiler inciyer çünkü inanın ki sırf əsl Azərbaycanlı için karar vermek istedim ve ona göre çağırdım futbolçunu yanıma ve soruştum ki yani hemen açıklayayım ki sonra sizin için de tam etrafımı olsun. Ben soruştum ki, çok elini değdi, girdi yoksa sen özün elmanında. Ve o da düşünmeden dedi ki, ben özüm elman oynadım, elman buldum. Ümumiyyətçe, adaletli olmağa, adaletli karar vermeye, bence hiçbir çetinlik yoktu. Ben de çok serbest yani karar verdim. Ve yeniden ki, yani sırf adaletli ve sırf əsl Azərbaycan için karar verdim. İnşallah yani çok istemem edelim ki ben her defa bir kallara cevap verim. Çünkü yani bu burada olan karar verdi. Yani bura ait olan bir karar verdi ve kararını verdim. Alo. Orhan Yedirəm benim için çetindir. Hakikaten her defa bir fikir bildirmeye ama yani inanın ki, ben öz boyunum için vəzifəni həmişə çalışan nümayəndə yerimi yerinə yetirməyə və bu da elə bir qərar idi ki, yani həqiqətən mənim atdığım yani onu gözləyirdim. Və yenə dediyim kimi, çalışdım ədalətli olum, çünki biz həmişə istəmişik neçinin haqqına girməməyə və sadece o anda düşünün ki, bizə qarşı olan ədalətsizlərə qarşı
hər hansı bir cavab verdim və ya nəsə belə, ümumiyyətcə məhz bağlılıq dediydi. Sadəcə o, ümumiyyətcə belə oyunlarda istərsən biraz gərginlik olur, biraz sırf oyun içində olursa, o köhnədə qalanlar yaddan çıxır. Sadəcə burada olan yani, qərar edir, qərarını mən verməli idim, yəni görünən oydu. Yani, böyle mən də qərar verdim, heç rollar qalıb keçmişdə, sadəcə bir-birinə lazım etsə, inşallah yani, çalışdım, yenə bir gün adım atmağa. Alo, bilmiyorum ki, yani keçən ildən ümumiyyətcə daha da ümumiyyətli olmuşdum. Yani hansı ki seçdiyiniz yolur. Və həqiqətən bu il ümumiyyətcə, yani bu sezon deyək, yayın daha çox Avropa Kupaları fikirləşmişsiniz deyirsən. Və inanın ki, ilk oyundan bəlkə də hər oyun riski gözəmə alırdı. Yani kurduğumuz oyunlar, yani ümumiyyətcə olmuşsunuz. Yani bunu gözəmə alırdım. Karsona kimi bunu əl çəkmədim. Çünki ümumiyyətcə daha yaxşı olmaq üçün gələcəyi deyək, daha stabil etmək üçün mütləq bəzi anlarda nəyisi qurban verməlisən. Amma inanın ki, yani bu il futbolçuların yani əvvəlki illərə nisbətən bu il daha çox büyüdülər. Daha da ürəkli, daha da inanılı oldular və belə rəqiblərə qarşı yani, bu oyunlarda çəkinmədilər və həm düşünən ki, futbolçulara, həm klubumuza, rəhbərliyə, mənə inşallah düşünən ki, o zaman da alıq işlərində böyük ümid verildi və mən tam razı qaldım. Sadəcə bugün bəlkə hesab bizi aldırdı bilər, 3-0 hesabı. Bəlkə də hesab belə deyək, 1-0 olsaydı, tam fərqli bir, bəlkə 2-0 tam fərqli bir fikir olardı. Yəni, mən də düzgün başa düşürüm ki, yəndirəm ki, nə isə bunu biz qurban verməliyik ki, sabahımız daha da qarantı olsun, daha da yaxşı büyümək üçün bizə inan versin. Və inanın ki, yəni, mənim futbolçularımın xarakterindən, çəkinilməzindən, hansısından çox az qaldım. Yəni, inşallah, yəni, qarşıda da düşüncəm budur. Nə qədər çətin bir yol olsa da, mən də fikirlərimi bildirdim ki, ümumiyyətcə biz daha çox yaradıcı olmaq istəyirik, daha çox yaradıcı futbol oynamaq istəyirik. Çünki görmək üçün biz futbolu, məhz yaradıcı futbolu tətbiq etmək yəni, çox önəmlidir. Belə ola bilər, hansı oyunda başqa bir üslub götürərik, yəni, bir oyunda, 5-10 oyunda artırır. Amma hər bir halda yəni, bu günə ki, bəlkə dediyim ki, inanın ki, bizim torpaqlarımız qayıdınca mən də biraz ehtiyatlanırdım. Amma bugün tam əksinə dediyim ki, həm özüm, həm komandam, futbolçulara bilmək ki, daha da ürəkli olur ki, daha da yəni, tam mənə baxırıq. İnşallah yəni, futbolçularına razı qaldım və nəyi görmək istəyirmişsə komandada bu sezon, bunu da gördüm. Belə razı qaldım. Çoxdan təşəkkür edirəm və inanın ki, eləzim ki, zərif oynadım. 80 dəqiqə belə deyək, 80 dəqiqə bütün rəqibi daha çox öz meydanında saxlamaq. Rəqibin də yəqin əvvəlcələr onun üstünə baxdınız. Bəlkə Fransada biraz fərqli oynadılar, daha çox orada da ilk hissədə 4-cü müdafiəyə, sonra 2-ci hissə 5-ci müdafiəyə keçdilər, əvaxtı müdafiədə. Bugün də sırf 5-4-1 dəyəkən sistemdə oynayırdılar. Burada gördük ki, əvvəl bir ehtiyatlanırlar və bu cürdə müdafiə olunan komandanın, hansı ki bunu məharətlə yerinə yetirən komandanın qapısında bu qədər qol ekibi yaratmaq və müdafiəmizi rəqibin öz meydanında qurmaq, hansı ki biz hücumda ola-ola müdafiəni düzgün qurmaq, yəni bu məhədmə çox az olmuşlardır. Və mən sadəcə yenə fikirlərini bildirəm ki, son 10 dəqiqəni çıxmaq şərti ilə, son 10 dəqiqəni məlumdur ki, 90 dəqiqə bir bu texnikamanda oynayırmı,
etmez. Ki ben için yine der ki bugün yani 2-0'dan sonra yani 3-0'da 4-0 yani düşüncesi yok muydu? Ona göre belki borçlar meydanında görülen işlerin mahsup atmosferi bu silahsında ki geleceği için nasıl görsünler ki bu kimse oynama ne demek ki eğer onların büyümesi için. Ama bununla ben buradaki benim düşündüğüm, hazırlaştığım hücumlar daha çok oldu ve daha çok keşti, daha rahat kalıldı Leyli Sefer'de. Ona göre bugün olabilir, yani başlarım biraz farklıydı ama her ne kaldı sizin değerli sözlerinize göre teşekkür ederim. Dediğim gibi ben hatta sonunda 2-0'dan sonra belki ben sırf yerine çekilebilirdim, tam müdafiye ve otuz belki gözleyebilirdim. Ben yine de burçları o psikolojiyi göstermek istemedim ki biz uzun veya yol yolda yine müdafiye oturmalıyız ve o psikolojiyi yani çünkü bu günleri hallar bende oluyor. Ona göre yani sonra kim istedim ki hatta hemen dergilerde, dergilerden sonra da presilerde gecikler oldu. Hatta ona göre daha çok boşluğa yarandı. Ama inanın ki ben gerçekten çok rahatsız oldum ve sadece ne cür hazırlaşmıştım, hansı cümleleri durmuştum. Tabii siz derecekte gördüklerimiz idi, hazırlaştığımız sebebi oldu gördüklerimiz idi. Ama çok rahatsız oldum oyundan ve boşluğa yarandı.